Səyyar Aslan xidmət Tərtər rayonunun işğaldan azad olunan Talış kəndində vətəndaşlara xidmət göstərib, sakinlərə şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, ümumi vətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi, sürücülük vəsiqələrinin dəyişdirilməsi, məhkumluq barədə arayışların verilməsi təmin edilib. Əsas məqsəd dövlət xidmətlərinin vətəndaşlara daha rahat, yeni və innovativ üsullarla təqdim edilməsi, əlçatanlığın təmini və vətəndaş məmnunluğuna nail olunmasıdır. Vəsiqəmizi dəyişdik, sağ olsun. İndi elə bil, buradan vəsiqədən ötəri gələk biz Bərdəyə gidəydik, vəsiqəmizi dəyişəydik, gələydik. Sənədlərimi dəyişdim, yəni vaxtı ötmüşdü, sürücülük vəsiqəmdi, xarici pasportumdu, hamısı vaxt ötmüşdü. Vətəndaşlara asan xidməti təqdim edirik. Ümumilikdə bu proqrama əsasən işğaldan azad olunmuş ərazilərdə asan xidmət mərkəzlərinin tikintisi nəzərdə tutulub. Hazırda Şuşada Dövlət Xidmətləri Mərkəzi tikintisi davam edir və həmin mərkəzdə də vətəndaşlarımıza asan xidmətlər təqdim olunacaq.